Bu ilin 6 ayında Azərbaycanla Serbiya arasında ticarət dövriyyəsi 5,24 dəfə artıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevlə Serbiyanın Mədəniyyət Naziri Nikola Selakovicin görüşündə məlumat verilib. Vurğulanıb ki, ötən dövrdə Bakı və Belqradda 12 biznes forum və işgüzar görüş keçirilib. Nümayəndə heyətlərinin iştirakı ilə keçirilən iclasda müxtəlif sahələrdə əməkdaşlığın perspektivləri nəzərdən keçirilib. Ticarət-iqtisadi əlaqələrinin yeni layihələr arasında genişləndirilməsi, enerji, nəqliyyat, logistika, əmək və sosial müdafiə, kənd təsərrüfatı, təhsil və digər sahələrdə gələcək əməkdaşlıq istiqamətləri müzakirə edilib.